Asan öyrənmə üçün Feynman metodu. Feynman metodu yeni materialın öyrənilməsi. Öyrənilmiş materialın dərindən başa düşülməsi və imtahanlara hazırlıq üçün olduqca faydalıdır. İlk olaraq başa düşmək istədiyiniz mövzunu müəyyənləşdirin və onu öyrənməyə başlayın. Mövzunun nədən bəhs etdiyini dərk etmək üçün bir vərəq götürün və materialı başqa bir adama izah etməyə çalışın. Bu zaman yazdıqlarınızı sözlə təsvir etmək yerinə düşər. Bunu edərkən özünüzü müəllim kimi hiss etmək daha yaxşı nəticə verər. Həmçinin sizə mövzunun hansı hissələrini yaxşı başa düşdüyünüzü və hansı hissələrində boşluqlar olduğunu aydınlaşdırmağa kömək edəcək. Hardasa ilişib qalsanız, material üzərinə bir də qayıdın. Başdan sona bütün mövzunu səhvsiz izah edə bilənə qədər bu prosesi təkrar edin. Sözü gedən prosesin öhdəsindən gəldikdən sonra mövzunu başdan sona bir də danışın və çalışın ki, bu dəfə fikirlərinizi vizual vasitələrlə dəstəkləyə biləsiniz. Əgər izah zamanı səhvlərə yol verirsinizsə, bu o deməkdir ki, siz mövzunu hələ tam dərk etməmsiniz. Materiala təkrar baxsanız yaxşı olar. Fikri izah edərkən onun haqqında düşünmək metodun effektivliyini daha da artırır. Mövzu haqqında danışarkən onu sadələşdirməyə çalışmağınız mövzuya hakim olmağınıza gətirib çıxaracaq. Beləcə material yaddaşınızda daha uzun müddətli qalacaq. Richard Feynman nəzəri fizikada önə çıxan simalardan biri olub. Kvant elektrodinamikası sahəsində gördüyü işlər ona Nobel mükafatı qazandırıb. Feynman öz tələbələri ilə işləyərkən onların mövzunun nə qədərini öyrəndikləri ilə deyil, öyrəndiklərini nə dərəcədə dərk etdikləri ilə maraqlanardı. İzlədiyiniz üçün təşəkkür edirik. Ümid edirik ki, öyrənmə metodları ilə bağlı hazırladığımız digər videoları da izləmisiniz. Vaxtınız varsa bu videonun rəy bölməsinə hansı mövzudakı videoları maraqla izlədiyinizi qeyd edin. Bu bizə yeni videoların seçimində istiqamət verəcək. Bu video müəllifin yazılı icazəsi əsasında Kimyafobiya ilə Mübarizə komandası tərəfindən tərcümə olunub. Mətni oxudu Coşqun Beydullayev.